konkret kimin toku, kimin şunuru, kimin evindədir bilinmir daş. Alem deyib bir-birinə. Yaxşı, bura təcili bir dənə elektrik lazımdır. Orada nə? Orada bir dənə təcili elektrik göndərmə. Dayıya bak, ayıfta diye. Aha, ördəklər zatlar. Banan zat. Dayıya bak. Dayın kolonkası özündən böyükdür. Aa, burada nədir belə? Sən mənzan, mən burada nə işim var? Dayıda tent qurub verirlər, hoş. Deyim adam. Salam aleyküm.